Müslümanların ibadet hakkını yok sayan, Mescid-i Aksa'nın kutsiyetini ihlal eden bu adımlar gerilimi daha da tırmandırmaktadır. İbadetlerini yapmaya gelen Müslümanları teröristlerle eş tutmak büyük bir akıl tutulmasıdır. İsrail bu tür hukuk tanımazlıklarla sadece kendine değil, tüm bölgeye zarar veriyor. Mescid-i Aksa tüm Müslümanların göz bebeğidir. Kutsallarımızın ayaklar altına alınmasına sessiz ve tepkisiz kalamayız. Bu arada İsrail'in Türkiye'deki diplomatik nümayəndəlikləri Ankara'daki səfirliyi ve İstanbul'daki konsulluğu müvəqqəti olarak bağlanıb. Bununla bağlı ülkenin Xarici İşlər Nazirliyi uyğun qərar qəbul edib. Məlumata əsasən diplomatlar yaşadıkları mənzildə işləyirlər. Bildirilir ki, diplomatik təmsilçiliklərin bağlanmasına iki səbəb göstərilir. Bu addım Mordadın birində Ürdünün Amman şəhərindəki İsrail səfirliyinin mühafizəçisinə və Türkiyədə keçirilən görüşlər zamanı sinagoga hücumla əlaqələndirilir. Səfirliyə hücum edən şəxs zərərsizləşdirilib. Qeyd edək ki, Qüds-dəki Ələqsa məscidinə İsrail hökumətinin tətbiq etdiyi məhdudiyyətə etiraz olaraq Türkiyədə yürüş keçirilib. Xatırladaq ki, Tirin 23-də Qüds-də Ələqsa məscidi yaxınlığında Fələstinli gənc İsrail polislərinə hücum edib. Nəticədə iki polis ölüb, bir polis isə yaralanıb. Bundan sonra İsrail hökuməti Ələqsa məscidinə girişdə yeni əmniyyət qaydaları tətbiq edib. Bu, Fələstinlilərin kütləvi etirazı ilə qarşılanıb. Son məlumata görə Qüds-də Ələqsa məscidinin girişindəki metal detektorlar götürüləcək. Bu barədə The Jerusalem Post qəzeti yazıb. Məlumata görə müvafiq qərar İsrail əmniyyət kabineti tərəfindən qəbul olunub. Metal detektorları nəzarət kameraları əvəzləyəcək. Bununla əlaqədar İsrail polisi və əmniyyət tədbirləri ilə məşğul olan şirkətlər arasında danışıqlar aparılıb.